Yallah birinci xəbərimiz. Sizə otel göstərirəm. Sizə otel göstərirəm. Birinci Vilayət Eyvazovun otelidir. Birinci peyk görüntülərini göstərirəm. Bu peykdən görüntüsü Vilayət Eyvazovun belədir. Vilayət Eyvazovun otelidir. Peykdən görüntü belədir. İndi keçirəm mən sizə ikinci görüntünü göstərməmişdən qabaq. Bu görüntü qırmızı rənglə nişanlanan, yəni qırmızı rəngdə göstərəcəm həmən oteli, yenidən göstərəcəm sizə. Qırmızı rənglə nişanlanan məkan Sahara otelidir. Sahara otelidir. Bura Bakı Nərimanov rayonu Ələsgər Qayıbov küçəsi 12-də yerləşir. Bakmil metrosunun yanında. Yaşıldan da rənglənən, indi deyəcəm ki, nədir? Yaşıldan da rənglənən, göy rənglənən də rənglənən, dəyərli vətənlərim, otelin yanına yaxın məsafədə yerləşən DTX-nın antiterror baş idarəsidir. Bu idarənin işçiləri gecə gündüz oteldə olur. Dəyərli vətənlərim, gəlin baxaq. Deməli, Ələsgər Qayıbov küçəsi Bakmil metrosunun yanındakı, baxın, bayaqki görüntülərin biraz başka formasıdır. Yaşıl renk DTX-nın demeli en önemli idaresidir ve o da kırmızı renkten rehlenen Vilayet Eyvazov'un otelidir. İndi otelin özelliği nedir? Gelin otelin içine de bakacağız birazdan. Otelden danışaq, içine de bakacağız indi. Bu otel Vilayet Eyvazov'un özüne mahsustur şahsen. Otelin daimi 150 əxlaqsız qız, 150 qız xidmətə cəlb olunubdur. İntim xidmətə. Və bu qadınlardan əlavə otel rəhbərliyi tərəfindən vilayətin tapşırığı ilə hər gecə diskoteka təşkil, əyləncə təşkil olunur oteldə. Hər gündə bu otelə ən azı 100-dən çox, yəni hətta bir neçə yüz qız gəlir. Yeni əxlaqsızlığa cəlb olanlar, xaricə satılanlar, bədənini satanlar, bakirəliyini satanlar, ərəblər və s. və ilə. Oğlanların sayı isə bilinmir. Çoxsu başqa millətlərdir. Oteli Vilayət Eyvazovun göstərişindən iki post patrol xidməti əməkdaşı polis formasında, biri var o vışıbala kimi ola, polis formasında qoruyurlar. Otelin ən maraqlı tərəfi isə odur ki, indi otelin görüntüsünü göstərəcəm sizə. Ən maraqlı tərəf nədir, bilirsinizmi? Ən maraqlı tərəf odur ki, otelə və bara, həmi otel hissəsi var, həmi bar hissəsi var da, oyna, iç, elə qalx orada cütləş. Oyna, iç, nə bilim, neynə, ceyran tap, qalx yuxarı, cütləş. Ən maraqlı tərəfi odur ki, həmi otelin içərisində, qapısında, içərisində, həm də barın, otelin və bara girişdə Vilayət Eyvazovun ölən bacısı Gül Çiçəyin böyük foto şəkilləri vurulubdur. Böyük foto şəkilləri. Maraqlandım ki, bu barədə dedilər ki, Nazir şəxsən bacısı barı, əyləncəni sevən olubdur. Bacısı şəxsən buranı bacısına həsr eləyibdi. Bacı buranı bacısına həsr eləyibdi. Dəyərləmədən gəlin fotodan görüntü də göstərəcəm indi sizə. Məkana girişin qiyməti neçə olsa yaxşıdır. Giriş. Məkana girişin qiyməti 50 manatdır. Qadın alım. 50 manatın yoxdur girənməzsən. Görün otel və yaxud o otelin disko barı necə dəhşətlidirsə, orada nə varsa, ora təkcə giriş 50 manatdır. Yalnız qızlar sinəsi açıq, mini yubkada içəri keçə bilər qızlar pulsuz. O da mini yubka dizdən bir qarışdan çox. Ta belə var, düz yuxarıya kimi bircə qarış yubka ilə ola bilər qızlar. Və sinə təmiz açıq. Onlar o qızlar pulsuz girə bilər içəri. Qalan oğlanlar 50 manat.
Qabil ki bu oteli açıqladı. Qabil ki Sahara otelinin Vilayət Eyvazova məxsus olduğunu dedi. Qabil ki bu sirri açdı. Qabil ki orada olanlar, ora gələnlər qeydiyyata alınır. Lazım olan yerlərə göndərilir. Onlar bu və ya digər şantaj yollarından başqa civə narkotik atmaqsa başqa bəhanələrlə axı oteldə görüblər pullu oğlandı, nədir, nə deyil. O adamı ilişdirirlər. Çünki bura vilayətindir. Sahara oteli vilayətindir. Bunu da paylaşacaq çox güman ki canavarlar və heç vaxtı bu otelə kimsə getməyəcək. Deməli, mən otelin içindən görüntülər göstərirəm. Və axıra kimi baxın. Cəmaat maraq, indi otelin içini göstərəcəm sizə. Siz əzəm vətənlərim, biz qazilər çörək tapmadığı vaxtda, acından öldüyü vaxtda, görün Vilayət Eyvazov otelində nələr baş verir. Baxın, dəyərli vətənlərim, baxın. Səsi azaldım YouTube qurallarına görə, səssiz verəcəm efirə. Buyurun, Vilayət Eyvazov oteli. Vilayət Eyvazov Sahara otelinin barı. Baxın. Vilayət Eyvazov Sahara otelinin barı. Ərəblər, Hindistanlılar, Pakistanlılar, İraqdan gələn, yəni Azərbaycanlılardan başqa hamı bazlığa gəlir. Baxın, 100-dən 150 dənə daimi qız, 150 daimi qız var, 150. Hər gündə yüzlərlə qız gəlir, oğlanların təkcə girişi, heç kimlə bazlığı eləmədin, heç bir istəkən pivə də nəsə içmədin, acizə içəri girib, girmək 50 manatdır. Qızlara baxın, oturan qızları gördünüz də, klient gözləyən qızları. Vilayət Eyvazov, Daxili İşlər Naziri da Vilayət Eyvazov, yadınıza salıram. Baxın, indi siz bu hakimiyyətdən nə gözləyirsiniz? Ha? Siz bu, Daxili İşlər Naziri. Deyir, deputat çıxıb deyir ki, əxlaq polisi yadılmalıdır. Əxlaq polisi. Bu polisdən seçiləcək də o əxlaq polisi. Belə əxlaqsızın böyüyü İlham Əliyevdir, Vilayət Eyvazov və onun nazir mabinləridir. Orada olan, hakimiyyətin başında oturan, buynuzu qulaqlarından yekə iri buynuzlu məmurlardır.